Prezident İlham Əliyev Bakının Ramana qəsəbəsində görülən abadlıq işləri ilə tanış olub. Bildirilib ki, Ramana qəsəbəsində yenidən qurma işləri yekunlaşıb, qəsəbə daxili yollar asfaltlanıb, divar və dam örtükləri yenilənib, küçələrin işıqlandırılması həyata keçirilib. Qəsəbənin Həsən bəy Zərdabi, Xanlar, Mirzə Ağa Əliyev, Əbdülrəhim bəy Haqverdiyev və Qəbirsanlıq ətrafı küçələri tamamilə yenilənib, ərazi tullantılardan təmizlənib. Diqqətə çatdırılıb ki, Ramana qəsəbəsi Abşeron ərazisində turizm marşrutlarına daxil edilə biləcək abidələrlə zəngindir. Onlardan biri qəsəbənin girişində əzəməti ilə diqqəti cəlb edən 12-14-cü əsrlərə aid olduğu bildirilən Ramana qalasıdır. Dövlət başçısı qalada aparılan bərpa işləri ilə tanış olub. Ramana qalası ilə bağlı geniş reportajı buraxılışımızın sonunda izləyə bilərsiniz.